Düz de aile aşağı çıkartmışız. Özüm bile buralarda çimden korkasız, çimden şeydesiz. Ermeni kimdi ki biz ondan korkak. Dünenleri saat 12'den bildiğimiz kimi ateşkes elan olundu. Ben. Bəs siz burada kalırsınız uzun müddətdir. Dünən gecə də burada olmuşsunuz. Bəli, bəli. Ateşkəs doğrudan da var idi mi? Saat 12'dən sonra ateş səsləri eşitdiniz. Sabah saat 4'e kimi at dayanmayıb. Demək olar ki. Mermiler elə bax düşməyə dəydi. Bir məhlə bax bu gecə saat 3 olardı. Bax kisi ilə bir orada məhləyə düşdü. Bizim məhlə. Ailəmizin də aparıb qoymuşam özüm aşağı rayona, şəhərə. Özüm burada. Uşaq qorxur ona görə də, uşağa görə. Yoxsa körpə uşaqdır. Ateşkəs oldu, olmadı. Biz əmməşə buradayım. Ayın 27-sindən mən elə pastayanını hər gün demək olar ki, mən buradayım. Birdən elə bir saat gedib yemək zəni türəcə dalıb gəlirəm. Heç bir şeydən Allah devletimizə, Allah prezidentimizə dəyməz. Ordumuza güvəni otmuşuq. Bilək ki, ordumuz güclü ordumuz. Ordumuza görə güvəni otmuşam burada. O mərimi zaten hamısı boş şeydi. O... İndi harada? Uşaqları gəndirmişəm şəhərə, özüm elə pastayanım burada. Bura haradayım? Həsən qarada, Tədər rayonu Həsən qarada. Yəni oktyabr ayının 14-cəs elan olunub. Yəni ötən gecə əməl olunub mu bu ateşkəsə? Evet, evet, bu gecə 4-də kimi at. Demək olar ki, dayanmır. Zəhmət olma sözünüzü təqdim edin. Həsən Muratdan Mirzoğlu, Kəlbəcər rayonundan Mirzoğlu köşəsində. В котором нет ни одной военной техники, нет военной цели. Здесь проживает гражданское население. Bu şey diye çağırır ki dünyaya. Ben dövlet siyasetçi. Karabağ kimindir? Sağ olun. Karabağ kimindir? Burada alıyorum.